Salam hormətli izləyicilər, sizlərə yeni satışa çıxmış 2 otaqlı düzənmə mənzil çəkib təqdim edirəm. Mənzil Xırdalanda yerləşir. Heydər Parkının yanında. Ümumi sahəsi 64.5 kvadratmetrdir. 1 otaqdan 2 otağa düzəldilib. Bura mənzilin giriş qapısıdır. Mənzilin giriş dəhlizi var. Yeni təmirdən çıxıb, yaşayış olmuyub. Məzdə daxil olarkən sol tərəfdə salon qovşağı yerləşir. Santa boşluğu ayrı-ayrıdır. Yaşaşdıq binada yerləşir, binada qaz, su, işıq fasiləsizdir. 2 sürətlikdir, yeraltı maşın garajı, etyaz sonbarı mövcuddur. Heydər bəyənin yanında yerləşir. Geniş kompleksdir. Bura mənzilin yataq otağıdır. Mənzil 15 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Qazlı qutsalı binada yerləşir. Məzilin dəhlizi və sanitar qovşaqlar istipolla təchiz olunub. Bura məzilin qonaq otağıdır. Burada məzilin mətbəxi yerləşir. Mətbəxinin də döşəməsi stolla təchiz olunub. Heydar Parkının yanında yerləşir. Qubçalı mənzildir. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəniz, aşağıdakı qeyd olunan nömrələrdə zəng edə bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bu günümüz bu qədər, sağ olun.